Həm bir qrup sakin ombudsman aparatı qarşısında aclıq aksiyası keçirib. Müxtəlif problemlərlə qarşılaşan vətəndaşlar bildiriblər ki, uzun müddətdir ayrı-ayrı yüksək instansiyalara müraciət etsələr, aclıq aksiyası keçirsələr də heç bir nəticə yoxdur. Əksinə, vəziyyətləri günü-gündən daha da ağırlaşır. Sözü gedən aksiyada Kanal 13-ün müxbiri Teymur Kərimov şikayətçilərlə həm söhbət olub. Mən Əliyev Tahir Süleymanoğlu, baxmayaraq 3 ildir yüzlərlə məktub yazmışam. Olmayan bir sənəti notarius təsdiq edib və bu saxta sənətlə mənə məxsus 10 sot torpaq satılıb. Xəzər rayon polis idarəsindən tutmuş, Bakı şəhər baş polis idarəsinin istintaq idarəsinin rəisi Nazim İsmailov, şöbə müdürü Məmməd Ağa Əhmədov, müstəntiq Əflatun Səlimov, Mirqafar Seyidov cənabları görüşsəm də saxta sənətlə bağlı indiyə qədər heç bir cinayət işi qaldırılmayıbdır. İş məhkəmələrdə olmağına baxmayaraq bütün məhkəmələrə saxta sənətlə bağlı vəsadət versəm də heç bir məhkəmə bu saxta sənətlə bağlı, saxta sənət tərtib edənlərlə bağlı hüquq mühafizə orqanlarına qərardat qəbul etməyibdir. Mən heç bir qurum, bir çox qurumlara, səfirliklərə, Azərbaycan Respublikasının səfirliklərində olmuşam. Hətta Gürcüstan Respublikasında olan Azərbaycan səfirliyində olmuşam ki, səsim Respublika prezidentinə çatsın, haqlarım, hüquqlarım bərpa olsun. Buna baxmayaraq təqib və təzyiqlərə məruz qalıram, ölümlə hədələnirəm. Məni deyil, narkotiklə şərləmək istəyirlər Milli Təhlükəsizlik Nazirinin əməkdaşlarına görə. Xahiş edirəm, cənab dövlət başçısı mənim səsimi eşitsin və haqları, hüquqları tapdalanmış biz şəxslərə, vətəndaşlara köməkdarlıq edirsin. Gəlib ombudsmana sığınmışam ki, hüquqlarım tanınmadığı üçün Elmira xanımın baxmayaraq ki, qəbulunda olmuşam, heç o da köməkdarlıq eləmir. Məcbur olub gəlib burada acılıq aksiyası edirəm ki, şəxsən özüm, mənim səsim cənab prezidentə çatsın. Valentifə Balasoltanqızı, bura gəlməkdə məqsədim budur ki, mənim. Mən polis tərəfindən döyülüb məruz qalaraq hökməli tərəfindəki evimdən zorakılıqla döyülüb çıxarılmışam. Az yaşlı qızım da küçələrdədir. Dəfələrlə baş prokurorluğun qəbulunda olmuşam, yuxarı orqanları şikayətləmişəm. Elmira ombudsmana özünə şikayətləyəndə mənə bildiribdi ki, polis tərəfindən döyülüb evdən çıxarılmağım, ruh xəstəxanaya qanunsuz yerləşdirilib evim satılmasını tələb edəndə insan hüquqları Elmira Süleymanova mənə cavab verib ki, siz yenə də təkrar arxanızca profilaktik tədbirlər həyata keçirilir. Bu necə qanun pozulur ki, insan hüquqları mənim hüquqlarımı bərpa etmək, mənə kömək etmək fikrində olmaqdan. Mənə təkrar yenə də profilaktik tədbirlər həyata keçirilməsini bildirib, heç bir köməklik eləməyib. Dünən gəlmişəm, kömək olmayıb. Dünən də ayın 10-u getdim yenə ora, qəbula, prokurorun həyətinə. Orada başda olmaqla emim mənim, onun xanım, Yaqud xanımın çağırışı ilə emim mənim gəldi, 4 dənə polis çağırdılar. Onun gəldi mənim dolundan tutub apararaq, mən də qəbula yazılacaqdım. Yuxarıdan adam düşdü bir dənə. Məni qəbul edəndən sonra mənə Yaqud xanım deyil, mən ikisi emin müəllim deyil. Səni deyir 15 sutka içəri saldıracaq. Mincidlər təzədən, təzədən mincidlər yenə maşına apardılar 9-cu bölməyə. Saldılar səhərdən axşama kimi qaldım elə orada. Getdim hər yer, daxili işlərimə də hər yerə ərizə yazdım. Yenə qayıdıb gəldim bura. İndi mən kömək istəyirəm. Məhkəmələr də kömək eləmədi. Nizami rayonu məhkəməsi, Mətaniyyət, Rauf Əhmədov, ona apresiya məhkəməsinin məhkəmələri, Ali Məhkəmə, Hafiz ayın 5-i məhkəmə oldu, mənə döyə-döyə bayraq atdırdı. İxtiyarı yoxdur mənə bayraq atdırmağa. Polisə dedi, at bayraq, onun köməkçiləri yenə də işə bəraət qazandırdı. Ona görə gəldim yenə kömək. Gəldim ki, bura aksiya eləməyə davam etdi. Bildirmək istəyirəm ki, mənim yoldaşım Süleymanov Qüvvətəli Hacı Babaoğlu uzun müddət tikinti sektorunda işləyib. Deməli, axırıncı iş yeri olub Afina MMC. Afina MMC-nin təsisçisi Mübariz Məmmədovla padrat müqaviləsi bağlayıb. Eyni zamanda belə işə götürmə əmri də bacısı ilə bağlayıb. Deməli, bağladığı müqaviləyə əsasən binanın tikinti işlərini başa vuracaq, ondan sonra onun pullarını və vəsadətlərini geri verəcəkdir. 2012-ci il 25 fevralda yoldaşım işdən azad olunub. Pullarını, əmlaklarını geri almaq istəyəndə artıq
Demək, Mübariz Məmmədov, yəni Afinə MMC-nin əsas təsisçisi, maliyyə işlərinə baxan Nail Şahverdiyev və Akula Akif Mustafayev, MT-nin deməli gizli kasseri kimi tanınan Akif Mustafayev ilə onlar birləşərək yoldaşımı həbs elətdiriblər. Prokuraturanın qarşısında söyüb təqdir edib bizi. Mən neçə vaxtım, o şikayət, nə vaxtı mən vermişəm şikayət, vəkillər kollegiyasına vermişəm. Onun vəkili. Qurbanov Almazın cinayətkarının vəkili. Şikayət vermişim, hələ də neçə aydır, az qalıb bir olsa, nə ona baxılmır, nə də çağırılmır. Dəfələrlə getmişəm ora, içəri girmək qovmurlar ki, vəkillər kollegiyasının sədri qəbul eləmiş. Niyə görə bu vəkil cəzasız qalır, başa çıxıram. Onun nə ixtiyarı var ki, sən müdafiə eləyirsən, müdafiə eləyə bilirsən cinayətkarı. Sən mən söyməyə, təhqir eləməyə nə ixtiyarı var ki? Onlar Ombudsman Elmira Süleymanova ilə görüşə bilməsələr də fərdi olaraq şikayət məktublarını Ombudsman aparatının nümayəndəsinə təqdim ediblər. Kanal 13 olaraq sözü gedən məsələni diqqətdə saxlayacağıq. Mən də oxudum, çıxdım. And içibsə, and içibsə, Qurana, Allaha, mən nə bilim kimə, Roma papasına and içib xalqın hüquqlarını qorusun. Mən ona sübutlarla qoydu, dedi Sevda xanım, düz deyirsən, mənə yanlış məlumat veriblər Daxili İşlər Nazirliyinə. Yanımda yazdı, göndərdi. Daxili İşlər Nazirliyi deyir ki, qələt eləyib göndərin mənim üstümə. Ombudsman kimdir deyir, otursun pulunu yesin. Bəs nə? Ombudsman göndərdi Ramil Usubovun qəbuluna. Niyə qəbul eləmədilər? Dedilər, göndərsin, özü bilər. Prezident aparatı özü bilər, göndərir bizim üstümüzə özü bilər. Hamısı pasanlar da oturub orada. Mən deyir, onu da özümüz qoymuşdur da yəni. Mən onu bilmirəm, özləri qoyub, özü oturub. Hər halda indiyə qədər 90 yaşı var, oturub orada, onu mən bilmirəm. Çıxsın, bərraqda Osman içsin cəhənnəmə. Ərzəsin versin, çıxsın. Yəni yerə gidəyir, ağzı yerə deyir. Burada Allah da çıxıb bu ölkədən, rüşvətin əlindən. Allah küsüb gedib, çünki xaricdə, Avropada 50 manat rüşvət alanın ailəsi dağılır. Milyarlarla rüşvət alırlar. Niyə kiminsə ailəsi dağılmır, ölmür? Niyə? Çünki Allah küsüb gedib bu ölkədə. Allah cəzasını versin. Allah rüşvətə görə çıxıb gedib. Məhərəni sahibi. Nə qədər rüşvət olar? Cəzasını versin. Cəzasını versin.